Tür kimi şey var idi. Canlımızda nəsə problem yarandı. Belə palma samovar var. Canlımızı bəyənin, takip atın, paylaşım eləyin. Bu çeşitli samovarları, bronzdan olan heykəlləri, hər şey, qən qabları, pesok qabları. Samovarlarımızın qiymətləri 5 litrlik 170, 7 litrlik 200 manatdan başlayır. Şarj olmamış, elə qışqırıb. Şamdanları. Şamdanlar 60 manat cütü, 60 manat. 70 manat, 90 manat. Bunda cütü 120 manat. Ot samovarları 5 litr 170 manatdan başlayır. 7 litr də 200 manatdan başlayır. Hər qiymətlər var. 5 litr var ki, məsələn 200 manata da var. 5'li Şamdan 150 manatdır Kobra Şamdan. Hindistan'da. 170 manat olan qoyuyorum. Bu da yoxsa çöldədir. Daha 170 manat olan budur. Başqası Şamdanı deyirsiniz. Başqası Şamdan beşlik yoxdur. Turba ayrıdır 3 manatdır. Əslində bu 180 manatdadır, bunu 170 manatı göstərir. Çöldəki 170 manat idi. Çox sağ olun. Nana 777. Salam qardaş, bunun qiyməti neçə? Aleyküm salam, 170 manat. Təmir olunub, bəli. Təmir olunmamışlar 240 manat. 7 litrli isə 200 manatdan başlayır. Svarka vurulub, bəli, payka vurulub, köhnə samovar. Təmirsiz 240 manatdır. Aleyküm salam. Xeyr, Raf 211 yoxdur ondan. Bu 270 manatlıq hər yerinə payka vurulub. Paykasız 240 manatdan başlayır. Teymur neçədir, nədir başa düşmədim. 5 litr 240 manat təmirsiz. Bu cür buradan göstərə bilərəm. Bax burada dəmkeş bağanzadan hər şey üstündə. Daha bu. Sümbüllü 2 dənə var. Təmirsizdir. Heç bir yerinə payka var olmayıb. Hatta buradakı 5 litrdir. 7 litri göstərim. 7 litri bu baxım görüm bu neçəli idi. İçinə baxanda bilirik. Bu 7 litr 200 manat. 7 litr 200 manat. O Tam şey eləmə, o qırağında o qara böyür başında qara olanları elə ya. Təzən hə, o şey. Yəni bütöv eləmə də. Təmizlədi. Hə. Deməli, salam mənim samovarım var, təmir lazımdır. Aleyküm salam. Bizdə ancaq satışdır. Haradır? Ünvan Sədrək Ticarət Mərkəzi, Şiniyyat Bazar, 14-cü sıra, mağaza nömrə 20. Bunun üstündə nə verirsiniz? Samovarın üstündə heç nə, ucuzun üstündə yox, bahalının üstündə bir dənə turbada tükəş verə bilərəm. 3 litri var, 2 litri yarımlıq belə var. 70 manat. Amma bahalıları da var. 3 litri belə var 180, 2 litri 200'lük var beləsi 150 manat. Sonra 2 litr yarımlı belələri var 90 manata, 120 manata. Çeşid çoxdur. Bunun sonu hansının qiymətini deyirsiniz? Həsənov 0.81. Hansını deyirsiniz? Neçə litri? 4 litr var. 4 litr var idi, satıldı. 4 litr bahalıdan var, 300 manatlıq var. 200 olan son qiymət. Hə? Ha, tabasko. O 3 litr yarımdır. 200 manat olanın 7 litr son qiyməti. O əla vəziyyətdə onun son qiyməti 200 manat. Canlımızı bəyənin, takip atın. ...4 litr belə var. Bu da 300 manat. 150 manata ancaq 2 litr yarımlıq vermək olar. 5 litrlik yoxdur. Bizdə təmir yoxdur. Satışdır ancaq. Var istehsalı bunlar. Samovarlar hər çeşid var. Tulanın var, Özbək var, İran var. Şar samovar 7 litr varmış. Şar samovar belə var. 8 litrdir. Bu 1400 manat. Xeyr, 170 manat olan son qiymətlərdir bizdə. Aleyküm salam. Qədimi var. 7 litr belə var, belə var. 400 manat, 600-dür. Sarı yumruların böyüyü var. Yumruların böyüyü budur. Yuxarıda 11 litrlidir. 450 manat. Bizim nömrəmiz var. Həsənov 081. Nömrəmizə yazın, WhatsApp-a yazın. Sədrəydən maşın gedir, göndərmək olar. 100 manat olan 3 litr var. 100 manat olan 3 litr var. Tokdan kömrə düzəlmədi, 3 litr yarımlıqdır. 190 manata belə var, 2 litr yarımlıq. Sonra 120 manata bu superdir, 2 litr yarımlıq. Bax bu çox gözəl. Bunun içini qalayı da vurdurmuşam. Qəşəngdir. Samovarlar latundur. İranınki də yaxşı var. Rusun, Tulanın samovarı var ki, nazik var. Heç yaxşı deyil, yaxşısı da var. Fərqi yoxdur. Samovarın qalınlığına görə qiymətlər dəyişir inşallah ki. Salam 7 litr ucuz neçə? Aleyküm salam. 7 litr ucuzu 160 manata var. Payka bədənində payka yeri var. 7 litr qızılı yumru. 7 litr qızılı yumru. Budur. 8 litrli. 1400 manat. Qızılı yumru yoxdur. Ünvan Sədrək Ticarət Mərkəzi Şinnət Bazar. 14-cü mağaza nömrə 20. Neçəyədir? 56 56. Hansının qiymətini soruşursunuz? 3 litr yarımlıq neçədən başlayır? 3 litr yarımlıq tokdan düzəlmə var 90 manata. 3 litr zavaska olan var 180 manata. Köhnə Rusun işlənmiş samovarlar neçədir? 5 litri 170-dən, 7 litrdə 200 manatdan başlayır. Canlımızı bəyənin, takip atın. Canlımızı bəyənin yox. Həsənov 081. Siz zəhmət olmasa WhatsApp nömrəmizə yazın. Orada ətraflı şəkillərə, suallarınıza cavab verir. Ətraflı şəkilləri atay. Üstündə yaxşı samovar nə var? 3 litr yaxşı samovar. 3 litr çox gözəl samovar bax bu. Apar işlət. Bəyənmədin lap qaytar. Elə axıtmayın demirəm. 180 manat, 170-ə sonun verərəm. Çox gözəl işləməsi var. Samovarı işlət, bəyənmədin gətir qaytar. Bax belə vəziyyətdə zəmanət verirəm. Bu sifarişə düzələn samovardır. Bu samovarın içi və elə samovarlar var ki, mən için təzədən qalay vurdururam, içini ağartıram, mis qazan necə qalay vurmur. Elə əl gəzdirirəm. Canlımızı bəyənin, takip atın. Yeni istehsalda var, qədimi də var. Hər çeşid var. Belə bir samvar var. 8 litrdir, 1200 manata. Özbəkistana getmişəm. Üzərində işləmə. Canlımızı bəyənin, takip atın, paylaşım eləyin. Samvar qız qalası. Çox ağır samvardır. Sifariş düzələn samvardır. Tox samovarı var. Neçə litr lazımdır? Üç ayaq samovar, dörd ayaq samovar, bosqa samovar. Beş altı litri, 5 litri belə var. 4 litri 70 manat, 5 litri də 80 manat. 5,5 litri 80 manat. Tok deyəsən soruşdunuz da. Ha, tok. Canlımızı bəyənin, takip atın, paylaşım eləyin. Hər çeşiddə, hər formada samovarlarımız var inşallah. Ünvan Sədrəş Ticarət Mərkəzi Şirniyyat Bazarı 14-cü sıra mağaza nömrə 20. Baxın, bəh, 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 bəh. Gözəlliyə baxın. Hə. Samovarlara baxın. Hə. Hər çeşid bax, ucuzlu samovarlar Nerjavikdən. 35, 45, 55 manata. Nə qədər istəyirsiniz var. Ucuzlu samovar. 5 litr samovar neçədir? 5 litr samovar 170 manatdan başlayır. Balaca samovar, böyük samovar, hər litr var. Odun samovarı var. Odun samovarı elə çeş bunlar hamısı odun samovarıdır elə. Neçə litr istəyirsiniz var. 35 manatdan yuxarı qiymətləri var. Kredit xeyir yoxdur. Salam, 7 litr latın neçə manatdır? Aleykum salam. 7 litri 200 manatdan başlayır. Varız Tağıyev Ə, Ə nədir? Neçədir bəs 5? Neçədir 5 litr? 5 litri 170 manatdan başlayır. Aleykum salam. Sadovnik. Ən ucuz neçə litri deyirsiniz? Ünvan Sədrəş Ticarət Mərkəzi, Şirniyyat Bazarı. 14 isə mağaza nömrə 20. Aleykum salam. Alırsınız samovar? Xeyr, bizdə ancaq satışdır. 5 litri 170 manatdan başlayır. Salam 5 litr neçədir göstərin zəhmət olmasa. 170 manatdan başlayır. Salam 10-12 litri neçədir? Aleykum salam. 10 litri var 450 manata. 14 litri var da burada. 5 litrini göstərirəm. 600 manata. 5 litri kimsə soruşmuşdu. 170 manat. Ünvanı kopyaladım. Çox sağ olun, təşəkkür edirəm. Bunlar qədimidir. Bəli, köhnə vardı. 170 manat. 170 manat. Köhnə işlənmiş vardı. Hər qiymətə var. Ucuzlu samovar, bahalı samovar. Canlımızı bəyənin. Neçədir? Neçə litrdir? 5 litrdir. 170 manatdır. Canlımızı bəyənin, paylaşım edin ki, hər kəsin qarşısına çıxsın. Bəlkə kimsə samovar almaq istəyir. Bəlkə kimsə, nə bilim, latun, bronz, nə salmaq salam, armud samovar 8-10 litr qiyməti. Aleykum salam. Armudu samovar. Armudu samovar 8 litr. 10 litri yoxdur, 8 litri var. 8 litr hansı edir həm bizdə? 8 litri budur da. Bu setka qupdur, bu da 650 manatı. Allah bağışlasın, Allah bağışlasın. Babanı sağ 45. Məndə var 8 litr tutur, 80 yaşı var. Çox gözəl. Çox gözəl. Samvarın qədrini bilir. Samvarın Qardaş salam, necəsiz? Mənim samvarım var, sata bilərik. Aleykum salam. Bizdə satış deyə. Səhifələrdə paylaşın inşallah ki satarsınız. 5 litri 170 manatdan başlayır. 170-ə də var, 180-də də var. Yəni bunu qeyd edim ki, yadınızda qalsın. Elə müştəri var, gəlir məsələn 200 manatlığa baxır, deyir ki, canlıda 170 manat demişdiniz. Yəni 170 manatlıq samvar da var, 200 manatlıq da var, 240 manatlıq da var. Hər qiymətə var. Ona görə ətraflı bilmək istəyirsə bizim nömrəmizə yazın, şəkilləri ata, seçim orada görürsüz. Ha, ondan sonra məsələn seçim eləyə bilərsiniz. 3 litr yaxşı samvara baxa bilmə. Hə, təzədən göstərim. Bax budur. 3 litr samovar. Bunu da verərik 170 manata sonu. 170 manata sonun çox gözəl samovar. Yenə də deyirəm, samovarı apar işlət. Bəyənmədin, get qayıtır. Aleyküm salam. 5 litri var. 5 litri da budur. Bu da ki 170 manata. Aleyküm salam. Sədrək Ticarət Mərkəzi. Şinnət Bazarı 14 mağaz nömrə 20. Deməli, salam ünvan harada dedim. Tokladı, kömürlədi. Ünvan Sədrək Ticarət Mərkəzi Şinnət Bazarı 14 mağaz nömrə 20. Salam siz Masallıdansınız. Cahan, bəli, Masaldanam. Masallıdanam, bəli. Necə soruşdu da bilmədim. İli nədir? Köhnə var da, bunlar 40-50 insan var artıq. Bu qızılların beşliyi var. Qızılı rəngdə deyirsiniz də yəqin. Sarı rəngdə. Daha. Tula ştamplı 5 litri. 180 manat. Salam 3 litri qiyməti. Aleyküm salam. 3 litri bu samovar. 170 manat. Bunun 2,2 litri 150 manat. Salam samovara düzəliş edirsiniz. Biz satışla məşğuluq. Aleyküm salam. 3 və ya 4. 3 litri belə var, yenə də qeyd edirəm. Təmiz 3 litr tutumlu. Yəni Zavoskoy. O da ki 170 manata sonu. 4 litri var 300 manata. Ləhcə tanış gəldi, deyəsən eyni kətdənik. Cahan. Hansı kətdənsiniz ki? Kətlərin ləhcələri eyni oxşar olur. Bilmədim, mən ancaq tanımadım. Salam 7 litr samvarın dəm şişi var sizdə neçədir? Aleyküm salam. Dəm 7 litr samvarın dəm şişi var. 7 litr samvarın dəm şişi var. 12 manatdır. Salam 5 və 7 litr neçə? Aleyküm salam. 5 litri 177 litri 200 manatdan başlayır. Mən köhnəsini gətirsəm yeni başqasını ala bilərəm. Dəyişmək olar. Siz WhatsApp nömrəmizə yazın. Bakıdadır. Bəli, ünvan Sədrək Ticarət Mərkəzi Şinnət Bazarı. 14 mağaz nömrə 20. Şəkiyə göndərirsiniz. Bəli, göndərmək olur. 7 litr neçədir? 7 litri 200 manatdan başlayır. Adres Sədrək Ticarət Mərkəzi Şinnət Bazarı 14 mağaza nömrə 20. Gəçöl. Siz kimsə məni tanıyırsınız, ona görə yazırsınız. Cahan ancaq mən tanımadı. Mən Gəçöldənəm, bəli. Ki, Cahan kimdir ki? Mən tanımadım onu. Şəkiyə göndərirsiniz, göndəririk, bəli. Salam, aleykum salam. 5 litr samvar neçədir? 5 litri 170 manatdan başlayır. Cahan. Gülmə işarəsi atım sənə. Mən tanımadım, ancaq 100% siz tanıyırsınız. Nikkeli samvarı 5 litr 170 manat, 7 litr 200 manatdan başlayır. Samvar bu deyir. Bəh, bəh, bəh. 1400 manat. 1800 manat. Qeyri-adi bir şeydir də, olmayan bir şeydir. Sifarişlə düzələn qız qalası var, dəmir yumruq. O sifarişlə düzəltdirmişəm. Yəni Padnos 5-6 dənə antik oldu. Sarı az da. 5 indi düzəltdik. Yəni də qalmışdı. Sadə də olsun. Hə. Salam, boçka samovar neçədir? Aleykum salam, boçka samovar 120 manat. ...170 manat olan budur. Ya Allah. Ən ucuz neçədir? Ən ucuz neçə litri lazımdır? 7 litri 200 manatdan başlayır. Bu 5 litrdir 170 manat. Hamısının sesine de geldi. Niyə? Burada. Ha, orada. Çatdırma var, ödənişlidir. Qədimidir, bəli. Köhnə 40-50 ilin samovarıdır. Ünvan Sədrək Ticarət Mərkəzi, Şirniyyat Bazarı. 14 mağaza nömrə 20. Salam aleykum, salam. Salam qardaş, 10 litri var. Aleykum salam, 10 litri var. 10 litri var, 450 manata. 11-dir desən, 14 litri var, 600 manata. 4 litri var. 4 litri 300 manata var. 4 litri tokdan düzəlmə var. O da ki 90 manatdır. Ətraflı istəyirsə WhatsApp nömrəmizə yazın, şəkillər atay. Salam, tok samovarı var. Tok samovarı var. Tok samovarı bunlar. Yuxarıdakılar. Beğenme oldu. O nədir? Şəkiyə göndərə bilirsiniz? Bəli, göndərə bilirik. Nömrəmizə yazın. Göndərə. Ucuz var. Ucuz neçə litrisi soruşmusunuz ki? 10 litrin ondan ucuzu yox, xeyr, yoxdur. Samovarlar neçədir başlayır odundan olan. Samovarlar 5 litri 170 manatdan 7 litri 200 manatdan başlayır. Qiymətli deyərdiniz dedim. Nəyi deyirsiniz? Tok deyirsiniz. Sana tok samovarı. Bax belə var. 70-ə 80-ə. Tok çeşidi çoxdur yuxarıdan olan türk. Olanlar türk istehsalı olan. Bunlar hər qiymətə var. Belə evrenin var 160 bardaq 170 manata. Üretim var 170 manata. Yəni litrlərinə görə qiymət dəyişir. Qozqabı yoxdur. 4 litr göstərin. 300 manatlığı. Salam aleykum salam. Qozqabı xeyr yoxdur. Samovar cənnəti, bəli, samovar cənnəti. 4 litri budur. Qeyri-adi formadır, ağırdır deyə hə, qiymət 300 manatdır. Belə qəşəng 2 litr yarımlı var. 120 manata superdir. Çox superdir. Ucuzu, ucuzu nəyə deyirsiniz? Odun samovarı neçədir? Odun samovarı 5 litri 170 manatdan başlayır. 3 litr samovar. Bunu 2 litr yarımlıqdır. 120 manat, 3 litr zavodski olan 170 manata. Qolum ağrıdı. Ağzım qolum dağıtırdı. İzah eləmədim. Kimə lazımdır? WhatsApp nömrəmizə yazsın. Elə belə soruşa da bilərsiniz. Problem deyil. Məlumat verəcəyik. Çox qiymət deyəcəm, axırda spam olacam. ...5 litri 170 manat. Üstündəki çanişlərin qiyməti. Çanişlər hər cür var. Hindistan çanişi, İran çanişi. Beləsi 70 manat, 90 manat. Nə bilim, beləsi 50 manat, 20 manat. Latundurlar hamısı. Belə qab, yox, elə qablar yoxdur. Quzu qabı yoxdur. Abi salam. Hə? Bu kamera çöndürəm. Bu da çöndürəm. İstanbul Ünvan Sədrək Ticarət Mərkəzi Şirniyyat Bazarı 14-cü sıra mağaza nömrə 20. Qədimi samovarlar səhifəsi. Samovarlar nə çeşid istəyirsiniz var. Bu ne oldu ne şimdi? Ucuzdur 35 manat, 45-55 manatlıq samovar da var. Abi istirahat et sen de. Kimdir? Abi. Ha. Tokla odun düzəltmək onu göstər. Tokdan odundan düzəltmək. Ha. Nə bileyim lan. Tokdan oduna düzəlmək budur. 70 manat. ...70 manat. Böyüyü 4 litri var, 3 litr yarımlığı. O da 90 manat. Nə cür istəyirsiniz var. Bu 2,5 litrdir. Böyüyü 5 litrli var, 170 manat.